Prezident İlham Əliyev Zəngilan istirahət kompleksində aparılan tikinti işləri ilə tanış olub. Prezidentin işlər müdürü Ramin Qulzadə dövlətimizin başçısına kompleksdə yaradılacaq şərait barədə məlumat verdi. Qeyd edək ki, Zəngilanın bərpası konsepsiyasında şəhərin turizm potensialı da nəzərə alınaraq ona uyğun infrastruktur yaradılır. Kompleksdəki otel binasının təməli 2023-cü ilin mayın 4-də Prezident İlham Əliyev tərəfindən qoyulub. Otel binasında 111 nömrə, konfrans, iclas və ziyafət salları, fitness və spa mərkəzləri, qapalı və açıq hovuzlar, restoran və uşaq əyləncə mərkəzləri yaradılacaq. İstirahət kompleksinin ərazisində həmçinin 10 kotec də qonaqların istifadəsinə veriləcək. Oteldə 70 nəfərdən çox işçinin fəaliyyət göstərməsi nəzərdə tutulub. Kompleksin ərazisində üzüm və digər meyvə bağları salınacaq. Bir sözlə, müxtəlif çeşiddə yüksək xidmətlərin göstəriləcəyi otel kompleksi müasir standartlar səviyyəsində inşa olunur. Rayona səfərə gələnlərin rahatlığı üçün burada hər cür şərait yaradılacaq.